AzərEnerji işğaldan azad edilən Suqovuşanda yerləşən ümumi gücü 7,8 MW olan Suqovuşan 1 və Suqovuşan 2 kiçik su elektrik stansiyalarında əsaslı təmir və bərpa işləri də başlayıb. Qeyd edək ki, erməni qəsibkarları Suqovuşandakı 4,8 və 3 MW gücündə olan kiçik elektrik stansiyalarının yararlı ehtiyat hissələrini söküb daşıyıb, apara bilmədiklərini isə dağıdıblar. Eyni zamanda döyüşlər zamanı stansiyalara ciddi ziyan dəyib. Ona görə də hazırda Suqovuşan 1 və Suqovuşan 2 kiçik su elektrik stansiyalarının maşın zalları, agregatları, generatorları, o cümlədən idarə etmə mərkəzinin binası, panellər, avadanlıqlar, yarım stansiyanın gərginlik və cərəyan transformatorları təmir edilir və ya yenisi ilə əvəzlənir. Hal-hazırda bizim işlərimiz planlaşdırılmış şəkildə davam etdirilir. Planımız isə 3 ay ərzində, yəni ilin birinci rübünün sonuna qədər artıq burada bütün işləri tam təhvil vermək, işlərin hamısını yerinə yetirməkdir. Bizim birinci olaraq burada aparılan işlərimiz mexaniki, eyni zamanda quraşdırma işləridir. İşin ikinci qismində isə elektrik hissəsinin tam bərpası, rele mühafizə sisteminin tamamilə yekunlaşdırılmasıdır. Qeyd edək ki, işlər bitəndən sonra ilkin olaraq Suqovuşan qəsəbəsi, Talış kəndi də daxil olmaqla yaxın ərazilərə elektrik enerjisi veriləcək. Daha sonra isə enerji paylayıcı elektrik şəbəkəsinin yeni çəkilən elektrik xətləri vasitəsilə digər istiqamətlərə də ötürüləcək.